Salam, sizinle mən Daşqın, Galaxy.az online mağazasının eksperti. Artıq Midea markası Azərbaycanın məişət bazarında kifayət qədər məşhurdur. Midea'nın bütün məhsulları həm dizayn ilə, həm də keyfiyyəti ilə çox sevilir. Bugün sizi mən Midea'nın MFG seriyasına daxil olan 2 ədəd Paltaryan maşını ilə yaxından tanış edəcəyəm. Paltaryan maşının sadə və intuitiv istifadəsi proqram seçimində sizə yardımcı olacaq. Az miqdarda və ciddi ləkəsi olmayan paltarların yuyulması tez yuma rejimi cəmi 15 dəqiqə aparacaqdır. Beləliklə, ən qısa zamanda əla nəticə əldə edirsiniz. LED display ilə bütün proseslərə nəzarət edirsiniz. Bu qədər rahat. İşə salınmanın vaxtı uzadılması funksiyası sizə lazım olan vaxtda yumanın başlamasını təmin edir. Bunun üçün siz axşamdan paltarları maşına yükləyirsiniz. Bu funksiyanı işə salırsınız. Midea'nın bu paltaryan modeli əla yumanı təmin etməklə yaxınlarınızın qayğısına qalır. Sadəlik, rahat istifadə və düzgün qiymət gördüyünüz bu paltaryanı rəqiblərin arasında ən yaxşı seçim edir. Galaxy.az online mağazasında Midea'nın MFG seriyasına daxil olan 1000 və 1200 dövriyyəli ağ və boz 6 və 7 kilogramlıq paltaryan maşınları vardır. Buyurub sifariş edə bilərsiniz.